göstərir ki, hakimiyyət yenə də siyasi şoular təşkil edir, başına yığır prezident. Özünün o ətrafında olan belə deyək ki, o mövqeyi bölüşən adamları və çalışır ki, xalqa göstərsin ki, problem var və problemin həlli ilə məşğuldurlar. Amma problemin həlli ilə belə məşğul olmurlar. Ümumiyyətlə prezidentin işi hansısa bir yanğına görə belə müşavirə keçirmək deyil. O yanğın bütün ölkələrdə baş verir və bu hadisə ayrı-ayrı ticarət şəbəkələrində də ola bilər. Ki, şəxsi mənzillərdə də ola bilər. Buna görə məhz prezident müşavirə keçirməlidir və bu müşavirədə belə yalanlar söylənilməlidir. Və mənə elə gəlir ki, bunlar yalnız və yalnız siyasi şoudur və xalqa anlatmaq məqsədi güdür və bu bir daha onu göstərir ki, deyək ki, güya prezidentimiz humanistdir, amma məmurlar öz işlərinin öhdəsindən gələ bilmirlər. Niyə cəzalanmırlar onlar? Niyə onlar bu sahibkarlıq fəaliyyətinə müdaxilələrə görə işlərindən, vəzifələrindən kənarlaşdırılmırlar və yaxud da bu korrupsiya əməllərinə görə onlar daşıdıqları cinayətə görə cəza almırlar. Səbəbi nədir? Yəni, bu onu göstərir ki, elə bu tövlükdə siyasi hakimiyyətinin birgə maraqlarından qaynaqlanan bir məsələdir. Bu günləri prezident bilmir ki, Azərbaycanın sığorta bazarına xarici şirkətlər girə bilməz. Nə qədər xarici şirkətlər girməyibsə, nə qədər orada rəqabət mühiti yaradılmayıbsa, sığorta bazarında xidmət keyfiyyəti bir o qədər də aşağı olacaq. Yəni, burada keyfiyyətli xidmətdən danışmağa dəymir. Çünki burada rəqabət yoxdur və bu adamlar da rəqabəti sevmirlər. Bu adamlar üçün ancaq insar məfhumu var. İstəyirlər ki, monopoliya yaratsınlar. Çünki monopoliya olanda bütün qazançlara nəzarət edə bilirlər. Onların hamısını qamarlayıb ələ keçirə bilirlər. Orada nə varsa, nə qazanmaq imkanı varsa onların hamısını sora bilirlər. Və mən bunu belə ifadə edərdim, bəlkə bu daha düzgün olardı. Çünki istəmirlər ki, başqa adam oradan 5 manat, 3 manat qazansın və eyni zamanda onlar arasında rəqabət geçsin, xidmətlərin həm keyfiyyəti artsın, həm xidmətin tarifləri aşağı düşsün, daha ucuz olsun, daha əlçatan olsun hamı üçün. Buna yol vermək istəmirlər. Mən sizi inandırım ki, Azərbaycanda monopoliyanı aradan qaldırsalar, bu maliyyə bazarlarında, sığortada, bankda, eyni zamanda xidmət sektorunda, hazır məhsul istehsalı sahəsində, İdxalda, ixracatda Azərbaycanda qiymətlər də xeyli ucuzlaşa bilər. Yəni, indiki kimi Azərbaycanda qiymətlər kəllə çarxa çıxmamışdı. Bu günləri mən məlumatım var, insanlar kifayət qədər adi istehlak mallarına görə, gündəlik ərzaq məhsullarına görə öz büdcəsinin böyük bir hissəsini xərcləyirlər və büdcəsi olmayanlar neynəsin, nə qədər nisiyyə dəftərinə yazılmaq olar, nə qədər Azərbaycanda ödəniş imkanı olmayan adamlar öz sobalarında təzək yandıracaqlar. Bu ölkə enerji ölkəsidir, bu ölkə Avropa enerji satır, Asiya ölkə enerji satır, nə bilim, bizim bütün elə kəmərlərimiz hamısı dünyanın müxtəlif ölkələrində neft daşıyır, qaz daşıyır. Niyə mənim vətəndaşım bu qədər bahalı xidmətdən istifadə eləməlidir və qaza görə limiti keçənlər onun ödəniş imkanları, qabiliyyəti olmamağına görə öz evində, öz nəinki evində, hətta məktəblərdə təzək yandırırlar. Ay sevinç xanım Azərbaycanda. Bu illəri bu dəfələrlə tək bu il yox, hər il belə baş veribdir. Niyə Azərbaycan məktəbləri peşdə sobada təzək yandırmalıdır. Bu qədər varlı ölkə, bu enerji ölkəsi, başqa dövlətlərə qaz satan ölkə, neft satan ölkə, niyə onun vətəndaşları bundan əziyyət çəkməlidirlər? Bunu bilmirlər, bunu hamısı bilir, çox gözəl bilirlər. Bunu biz də danışırıq, bunu yazırlar da, eyni zamanda rayonlardakı vəziyyəti, rayonda nümayəndələri var, icra hakimiyyətləri, icra hakimiyyətlərin kətlərdə, yerlərdə, qəsəbələrdə nümayəndələri var, icra nümayəndələri. Bunu görmürlər, kordular, sadəcə olaraq bunu görürlər. Amma buna qarşı heç bir tədbir görmürlər. Çünki xaricə satanda bir neçə dividend var. Həm böyük pullar qazanırlar, həm eyni zamanda siyasi dividendlər əldə edirlər. Daxildə isə limiti keçənlərdən daha çox vəsait alırlar. Həm qaza görə, həm işığa görə. Ona görə belirlidir. Nə limit, nəyə görə limit qoyulmalıdır? Niyə insanlara imkan verməli deyirsən ki, özünün malik olduğu, haqq etdiyi təbii sərvətlərdən istədiyi qədər istifadə eləməsin? Və öz evini qızdırır bu adamlar. Bu adamlara lazımdır ki, məktəbi qızdırsınlar ki, bizim uşaqlarımız, övladlarımız orada soyuqdan əziyyət çəkib, sonra müxtəlif xəstəliklərə düçar olmasınlar. Nədən biz belə yaşamalıyıq, bu vəziyyətdə olmalıyıq? Bu qədər sərvəti olan ölkə, bu qədər imkanı olan ölkə, güya bunları bilmirlər. Bu müşavirələrin nə effekti var? İndi deyək ki, vaxtı keçmiş borclara görə, hələ bir nəticə mən görmürəm, bilmirəm bunun axırı necə olacaq, müxtəlif adamlar mənə müraciət edirlər, hamı gözləyir və hesab edirəm ki, bunun icrasında da ciddi problemlər olacaq. Çünki bu orqanlar ki, bu ölkədə ki, qanun yoxdur, qanun aliliyi yoxdur, məhkəmə hakimiyyəti işləmir, rüşvət var, eyni zamanda məmurların müdaxiləsi var,
heç bir islahat xarakterli, yəni nəinki islahat xarakterli, hətta belə fərmanlarla, sərəncamlarla edilən dəyişiklər belə effekt verə bilməz. Ona görə də ciddi şəkildə düşünməlidirlər. Başqa alternativ yoxdur. Yalnız və yalnız islahat olmalıdır. Və bu islahat yalnız, deyim ki, bazarların liberallaşdırılmasından ibarət olmalı deyil. Çünki nə qədər islahat eləsək, bazarları liberallaşdıraq, bu məmurlar hansı ki, sahibkarlıq maraqlarına malikdirlər, eyni zamanda özlərinin böyük biznesləri var. Onlara heç bir imkan verməyəcəklər o bazara normal şirkət gəlsin, o liberallaşmış bazarda azad fəaliyyət imkanları təmir olunsun. Onları da bu prosesdən kənarlaşdırmaq lazımdır. Tövlükdə dövlət idarəçiliyi ilə biznesi bir-birindən ayırmaq lazımdır. Maraqlar toqquşmasının qarşısını almaq lazımdır. Yəni dövlətdə vəzifə tutan adamların heç biri dövlətin problemləri ilə qayğılanmır. Qanunun işləməməsi, qanunun mövcud olub olmaması, qanundakı boşluqların necə doldurulması bunların heç yadına da düşmür. Çünki bunların ən əsas məqsədləri ondan ibarətdir ki, otursunlar o kresloda, istifadə eləsinlər hökumət telefonundan, dövlətin resurslarından, maşınından, infrastrukturundan öz bizneslərini idarə eləsinlər. Bunu Azərbaycanda məmur da eləyir, bunu Azərbaycanda parlamentin üzvü də eləyir. Bunu Azərbaycandan kənarda həm də səfirlər də eləyir. Onlar da gedirlər, oturlar xarici ölkələrdə. Bizim indi bu günləri soyqırım günüdür. Allah rəhmət eləsin dünyasını dəyişən günahsız insanlara. 30 mindən çox adam 31 mart 1918-ci il tarixində həyatlarını itiriblər. Yəni bu məsələ ayrı-ayrı səfirliklərin gündəmində olan məsələ olmalıdır. Bu günlər biz Amerikada bu tədbirlərdə iştirak eləməliyik ki, onların xətti ilə bizim haqq səsimiz uzadılmalı idi. Amma bunların əksəriyyətinin əsas fəaliyyəti xaricdə də biznesdir. Yəni gedirlər həmin ölkə ilə Azərbaycan arasında ixrac əməliyyatlarına çalışırlar və çalışırlar ki, Azərbaycana nəsə gətirib orada satsınlar, orada nəsə göndərib Azərbaycanda satsınlar. Ayıbdır, bu nə qədər davam eləyəcək? Bunu bitirmək lazımdır da. Ya ölkənin bu qədər əbədi problemləri var, Qarabağ problemi var, soyqırım problemi var, Xocalı 31 mart, niyə tədbirlər keçirmirlər? Elə Novruz bayramında bir şənlik keçirib orada, üzr istəyirəm ifadəmə görə, yığışıb oynamaq, demək, gülmək, yeyə bişmək bu Azərbaycanı təmsil eləmək deməkdir. Budur xarici səfirliklərin gördüyü işlər. Yəni görüləcək işlər çoxdur, amma heç kəs işləmir. Yalandan göstərirlər ki, gör bir prezident işləyir. Ama prezident necə işləyəcək? Bu özü də bilir ki, onun dedikləri də, onun istədikləri də, onun imzaladıqları sərəncamlar da, fəranlanlar da heç bir işləmir. Çünki ölkədə qanun aliliyi yoxdur. Prezident qanun imzalayıb 2005-ci ildə məmurların gəlirləri və əmlakının bəyan edilməsi ilə bağlı. 2005-ci ildən 14 il keçib. 2007-ci ildə icbari tibbi sığorta ilə bağlı qanun imzalanıb. 12 il keçib. Hani icbari tibbi sığorta, hani məmurların gəlirləri və əmlakı ilə bağlı bəyannamələr. Niyə prezident özü bunu eləmir? Niyə öz əmlakı ilə, öz ailə üzvlərinin gəlirləri ilə bağlı açıqlama vermir? Niyə baş nazir eləmir? Niyə spiker eləmir? Yəni bunlar hamısı böyük suallardır və zaman-zaman biz bunu deyirik və bir daha deyəcəyik. Nə qədər ki problemlər həll olunmayıb, biz bunu qaldıracağıq. Bir vətəndaş kimi, bir iqtisadçı kimi, bir eyni zamanda siyasi hərəkat, ictimai təşkilat rəhbəri kimi hesab edirəm ki, bu mənim vəzifə borcumdur. Və mən bunu da çox sağ olun ki, şərait yaradırsınız. Bu studiyadan səsləndirirəm və çox təşəkkür edirəm də bizim dinləyicilərə də bizə qulaq asırlar və bir daha əmin olurlar ki, ölkəmizin gələcəyi məhz bugün bizim qəbul etdiyimiz qərarlardan ibarətdir və biz burada səsləndirdiyimiz təkliflər yalnız və yalnız Azərbaycanın inkişafı üçündür, Azərbaycanın gələcəyi üçündür. Və Azərbaycanda bu proseslərin nəticəsində yalnız sığorta bazarında problem yoxdur. Eyni zamanda bank bazarında problemi yoxdur. İnsanın inkişafında da problem var. İnsanlar bilmirlər, məlumatsızdırlar. İnsanlar maariflənmirlər, insanlar savadlanmırlar. Təhsil sistemi, səhiyyə sistemi imkan vermir bura ki, insan inkişaf eləsin. Və bütün bunların müqabilində əgər Azərbaycan orta insanı da inkişafdan geri qalırsa, onda təsəvvür eləyin bizim gələcəyimiz necə olacaq, ay hörmətli dinləyicilərimiz.